Salam əzizləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 6 yanvar 2026-cı il. Buyurun, baxın əzizləyicilər. Damazlığa yararlı, gördüyünüz bu yanı balalıdır. Mal sahibi deyir, təmiz qırmızılardandır. Altında 25 günlük dişi balası var. Yəni 25 gündür doğub. Kim istəsə əlaqə saxlasın. Təzə qrup açmışam. Kim istəsə mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu mal sahib dediyinə görə gün ərzində səhər axşam kevni 7-8 litr arası süd verir. Buyurun, baxın əzizləyicilər. Mal sahib deyir, sakit maldır, fağır maldır, sağımı da rahatdır. Qiyməti də çox münasibdir. Qiyməti mal sahibi 2100 manata deyir. Real alıcı olsa təpki aşağı yeri var. Sizlərdən də xahişim odur, real alıcılar əlaqə saxlasın. Onu da nəzərinə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırılma var. Mal sahibi deyir, sağlamlığına 100% cavab deyəm, 100% zəmanət verirəm. Buyurun, baxın əzizləyicilər. Hal-hazırda gördüyünüz kimi bu da sağımıdır. Mal sahibi deyir, sağımı da rahatdır. Hər kəsə öncədən təşəkkürlər.